Çox məmnuniyyətlə biz də hazırlaşırıq bu seçkilərə. Seçkilərdə də yəni fəal iştirak eləyəcəyik. Mən də ailə üzvlərimdə. Təbii ki, biz cənab İlham Əliyevə səs verəcəyik. Çünki İlham Əliyev həm xalq üçün, həm gənclər üçün, həm bütün təbəqədən olan insanlar üçün çox xeyirxah işlər gördü. Yəni biz prezidentimizin bütün gördüyü, bu prezident olduğu müddətdə gördüyü bütün işləri bəyənirik, dəstəkləyirik və fəxr edirik ki, bizim belə bir prezidentimiz var. Azad ölkədə azad yaşayırıq. Çox sərbəst yaşayırıq. Digər ölkələr var ki, onların vətəndaşları hətta bizlərə həsəd aparırlar. Mən özüm şəxsən çox şad oluram, sevinirəm ki, mən Azərbaycanda yaşayıram.